Herkese salam. Bu videomuzda biz JavaScript'te stringlerde axtarış aparmaq üçün istifadə olunan bir sıra metodlardan danışacağıq. Əvvəla bir string yaradaq. Salam, necəsən, nöqtə qoyaq. Belə bir stringimiz olsun. Daha sonra nəticəni ekranda görmək üçün document write-dan istifadə edəcəm. Və artıq axtarışla bağlı, yəni stringdə axtarış eləməklə bağlı olan metodlarımıza keçə bilərik. Bu metodları istifadə eləmək üçün birinci olaraq biz dəyişənimizin adını yazırıq. Daha sonra nöqtə qoyub artıq metodumuzu yazırıq. Index of metodumuz var. Index of metodumuz bizim burada daxil etdiyimiz dəyəri gedib axtarır həmin stringdə. Yəni bu text stringində, dəyişənində gedib bunu axtaracaq. Və həmin sözü tapdığı yerdə ilk hərfin, baxın salam sözünün ilk hərfin olduğu yerin indeksini bizə qaytaracaq. Gördüyünüz kimi 0 dəyərini qaytardı, çünki elə salam birinci yerdədir. Gəlin biz burada mən yazaq. Burada mən ifadəsi var. O da 15-ci indeksdən başlayır. Və gedin, qeyd edim ki, indekslənmə 0-dan başlayır. Index of bu şəkildə işləyir. Daha sonra index of-da 2 parametr daxil etmək mümkündür. İkinci parametr isə bizim artıq neçənci indeksdən axtarışa başlamağımızı bildirir. Yəni neçənci indeksdən axtarışa başlayacağıq. Bunu da belə göstərəcəm. 2 ədəd mən ifadəsini qeyd edirəm. Birinci halda index of gəlir 6-cı indeksdə olanı göstərir. Yəni bu birincini. Və qeyd edim ki, index of soldan sağa doğru axtarış aparır. Mən indi bura bir dəyər girirəm. 15. 15 yox, 10. Yəni, sən index of-da, yəni bu halda biz nə demiş oluruq? Deyir ki, sən get man adlı ifadəni axtar, amma 10-cu indeksdən başlayaraq axtar. Bu zamanda gördüyünüz kimi gəlib 19-cu indeksdə. Bayaq 15 idi, çünki indi biz ara bir sözü artırmış olduq. Yəni, indeks bir qədər sürüşür təbii ki, nömrəsi. 19-cu indeksdə başlayan bu mən ifadəsini, yəni ikinci mən ifadəsini görmüş olur. Onun dəyərini qaytarır. Index of bu şəkildə işlənir. Daha sonra bizdə last index of belə deyək, metodumuz var. Bu metod nə üçündür? Bizdə index of soldan sağa doğru axtarış aparırdısa, last index of sondan başlayır. Yəni sağdan sola doğru bir axtarış aparır. Burada artıq mən ifadəsini axtaranda ikinci ifadəni göstərəcək. Çünki o soldan, üzr istəyirəm, sağdan. Sağdan sola doğru axtarış aparır. Yəni cümlənin sonundan başlayır. Bu zamanda gördüyünüz kimi 19-cu indeksdən olan mən ifadəsinin belə deyək, indeks nömrəsini qaytardı. Bu bizim last index of və index of metodlarımız idi. Daha sonra bizdə search metodu var. Search metodu da axtarış üçün istifadə olunur. Məsələn, mən burada yenə mən ifadəsini yazıram. Mən ifadəsini yazdıqda gəlir 6-cı indeksdəkini tapır. Yəni, index of-la eyni işi görmüş olur. Amma index of-la search arasında iki, belə deyək, mühim fərq var. Birinci fərq nədir? Biz gəlib search-də, index of-da yazdığımız kimi, vergül qoyub, sən gəl 10-cu indeksdən başla deyə bilmirik. Yəni, yazsaq belə, o gəlib 1-ci indeksi bizə qaytarır, gördüyünüz kimi. Yəni, bunu deyə bilmədiyimiz üçün, mən bunu silirəm burada. Yəni, bu bizim artıq, belə deyək, ilk fərqimiz olmuş olur. İkinci fərq hardadır? İkinci fərq odur ki, biz search-in içərisində regular expression ifadələrini yaza bilirik, amma gəlib index of metodun içərisində həmin ifadələri yazıb axtarış edə bilmirik. Bu da ikinci mühim fərq idi. Gəlin, biz bu metodu da silək. Növbəti metodumuz match metodudur. Match metodu nə üçün istifadə olunur? Match metodu da bir növ axtarış aparır. Baxın, mən salam yazıram. Görünüz kimi salam dəyərini qaytar, amma əslində bu dəyər burada görünmür belə. Bir array olaraq, massiv olaraq bizə bu dəyər qayıdır. Sadəcə document write-da bunu görmək olmur. Bunun üçün mən console log-a keçid edirəm. Console log-da array-ləri göstərir. Daha sonra gəlin buradan konsolumuzu açaq. Gördüyünüz kimi artıq burada bir array var. Biz array-ə daxil olduqda, yəni iç elementlərinə baxdıqda, burada 0-cı indeksdə salam yazısının olduğunu görürük. Yəni, bizim bu array-imiz bir elementin ibarətdir. Məsələn, mən burada mən ifadəsini yazım. Mən ifadəsini yazdıqda da, gördüyünüz kimi, bizdə sadəcə bir ədəd mən var. Yəni, bu ifadənə sadəcə bir ədəd tapmış oldu. İndeks nömrəsində bizə qaytarır burada, 6-cı indeksdə yerləşir.
Daha sonra içerisinde belə bir dəyər də var. Yəni input olan cümləmiz nədir? Bu da var. Amma gördüyünüz kimi bu yalnız bir dəyər bizə qaytarır. Mən istəyirəm ki, hər ikisini qaytarsın. Bunun üçün artıq belə bir ifadə yazıram. Mən və sonunda G. Belə yazdığım halda gəlib baxıram və görürəm ki, artıq hər iki məni də görmüş olur. Və bir şey dedim ki, bizim bu metodumuz böyük kiçik hərflərə həssasdır. Baxın, bir ədəd mən götürdü. Nəyə görə? Çünki bizim burada cümlədə işlətdiyimiz mənlərdən biri böyük hərflə yazılıb. Həmin böyük hərfi də itirmək üçün i-dən istifadə olunur. Yəni, bu yazılışda istifadə olunur həssaslığı itirmək üçün. O zaman da belə bir ifadə alırıq. Gördüyünüz kimi, böyük məni bizə qaytarmış oldu. Yəni, birinci tapdığın qaytarmış oldu. Bundan əlavə bizdə match all funksiyası var. Bu funksiya daha sonralar gəldi. Yəni, təxminən 2020-ci ildə JavaScript-də əlavə olundu. Match all da bu şəkildə işləyir. Məsələn, mən bura mən yazıram. Bu halda gəlin baxaq, bizə belə bir ifadə qaytardı. Yəni, belə bir belə deyək, obyekti. Amma gəlin biz bunu array kimi ekranda çıxardaq. Bunu array kimi ekranda çıxartmaq üçün belə bir şey yazacağım. Array from və daha sonra içərində bu ifadə. Bu halda yazdıqda artıq bizim nəticəmiz array formatında olacaq. Gördüyünüz kimi. Gəlin girək içərisinə. Və bizdə bir ədəd elementi tapmış oldu. Məni. Bunun səbəbi nədir? Səbəbi odur ki, yenə bu match all-ın özü də böyük, kiçik olan hərflərə qarşı həssaslığı var. Yəni, hər ikisi kiçik olduğu halda gördüyünüz kimi artıq hər iki elementi tapmış oldu. Yəni, bu şəkildə hər iki elementi də tapır. Və qeyd etdiyimiz kimi də hər ikisinin də indeks nömrəsini burada göstərir. Bu da bizim match all funksiyamız idi, metodumuz idi. Bunu da siləyik buradan. Daha sonra bizdə includes adlı bir metod var. Bu metod da yenə dəyişən adını yazıb qeyd edirik. Bu metod nə üçün istifadə olunur? Məsələn, mən yazıram. Nəticə gəlib görürəm ki, burada true dəyərini qaytarır. Yəni, bu deməkdir ki, bizim bu mətnimizin içərisində həqiqətən də mən var. Gəlin, m, e yazaq. Görək, bu halda da tapacaq. Bəli, var. Bu ifadə də bunun içində var. Olmayan bir şey yazaq. Məsələn, o hərfi. O hərfi burada işlədilməyib. Bu zamanda false dəyərini qaytarır. Yəni, burada o hərfi yoxdur. Gəlin, bir də biz burada böyük hərflərlə yazaq məni. Yəni, görək, böyük, kiçik həssaslığı burada varmı? Gördüyünüz kimi var. Yəni, false dəyərini bizə qaytarır. Yəni, bizim bu includes metodumuzda böyük və kiçik hərflərə qarşı həssasdır. Bizim bu includes metodunda index of-da olduğu kimi bir başlanıcı təyin edə bilirik. Yəni, hansı indeksdən sonra axtarsan. Bunu da sizə belə göstərəcəm. Bu ikinci məni silirəm. Birinci halda məni axtardıqda gördüyünüz kimi true dəyərini qaytarır. Mən gəlib burada deyirəm ki, sən bunu axtar 10-cu indeksdən sonra. Bu zaman false dəyəri qaytmalıdır. Gördüyünüz kimi artıq bizə false dəyərini qaytardı. Çünki 10-cu indeksdən sonra mən ifadəsi, yəni bu ifadə işlədilməyib. Daha sonra bizim başqa metodlarımız da var. Starts with metodumuz var. Starts with metodu da gedir cümlənin ilk sətrindən istinad edir. İlk sətir deyəndə də daha düzgün desəm belə bir stringimiz var və bu stringimizin ilkin başladığı yer, yəni ilk ifadəsi, ilk başladığı hissəni, başlanıcığı bu hissədə yoxlanış aparır. Bu hissədə yoxlanış aparanda da necə olur? Məsələn, bura mən yazıram. Gəlin, baxıq cavaba. False dəyərini qaytarır. Çünki mən bu hissədədir. Yəni, bu başlanacaq hissədə yoxdur. Başlanacaq hissədə olmadığı üçün də o dəyəri qaytarmır. Mən bura, məsələn, salam sözünün al hissəsini yazıram. Görürüz ki, yenə false qaytarır. Çünki başlanacaq hissə, yəni baxın, bu hissə onunla başlamır. Amma artıq mən burada salam sözünü yazsam, true dəyərini qaytarır. Ya da ki, mən gəlib burada salımı yazıram, anı itirirəm, bu zamanda false dəyərini bizə qaytarır. Yəni, cümlə həqiqətən də bu ifadə ilə başlamır. Bu start with olduğu kimi bizim bir də cümlə sonluqlarını
yoxlayan metodumuz var. Bu metodumuz da end with metodudur. End with metodu da cümlənin sonunu yoxlayır. Yəni mən burada yaxşıyam yazdıqda true-un dəyərini qaytarır. Nəyisə səhv yazdıq. Hə, burada s hərfi düşməyib. True dəyərini qaytarır. Amma burada bayaqki kimi, yəni bir hərf olmadığı halda artıq false dəyərimizə geri qaytarır. Bu metodlar bizim JavaScript-də axtarış etməyimiz üçün, daha doğrusu string daxilində axtarış etməyimiz üçün istifadə olunan metodlar idi. Bu dərsimiz bu qədər idi. Əgər başa düşmədiyiniz bir hissə, bir metod, bir şey varsa, mütləq şəkildə şərh bölməsində qeyd eləyin və bu kimi dərslərdən faydalanmaq üçün də kanalımıza abunə olmağı unutmayın. Növbəti dərslərdə görüşənə dək hələlik.